Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Əziz izləyicilər, əziz qardaşlar, əziz atalar, analar, xeyirxah insanlar. Bugün də Niyaməddin balamızın həyətindəyik, Niyaməddin balamızın bugün də evinin tikinti işi sizlərin, xeyirxah qardaş bacıların maddi dəstəyi nəticəsində davam edir və görək bugün Niyaməddin balamız nə ürək sözü var və Niyaməddin balamız bugün neçə addım yol gedəcək. Bir dəqiqə. Üzürü sayın əziz izləyicilər, Moskva şəhərinə telefon zəngi gəldi. Yəni vacib zəng olduğu üçün məcburən çəkilişi dayandırıb zəngi qəbul etdim. Tacəddin əmimiz zəh vurmuşdu. Niyaməddin bala özündə şahid olduğunda nə dedi? Nələr dedi? Bəli. Dedi, Niyaməddin bala üçün, qardaşlar, dostları hamısına səs atmışam, Niyaməddin balamızın evinin tikintisi üçün. Bəli. Deməli, qardaşlar, əmlər hamısı kömək edəcəklər. Və Niyaməddin bala, çox sağ ol ki, dünənlərin bizim videomuza 2500-ə yaxın layiq yığmışsan. İndi bugün də söz vermişsən də 300 metr gedsə, havada hələlik olaraq, o bir yarım saat ərzində sərinlikdir. Bayaq istəyirdi, möhkəm istəyirdi. Ancaq yarım saada yaxındı ki, hava biraz sərinlikdir, buludluqdur. Söz versən, bu günlərim 300 metr gedir. Bacardığım qədərlə söz verirəm, çalışacağım gedəm. Bacardığım qədərlə. Yəni, olar ki, artıq az mı gedərəm, söz verirəm ki, bacardığım qədərlə gedəcəm. Elə? Bəli. Hə, çox gözəl, çox gözəl. İnşallah, yəqin ki, 300 metr hədəfi vararıq. Deməli, əziz izləyicilər, tikinti ilə də bağlı hal-hazırda ustalarımız səhər-səhər təxminən 2 saata qədər işləyibdilər. Nurlan, gəl zəhmət olmasa. Əvvəla bir salam olsun, yadıma çıxdı, unutdu. Allah bütün xeyirxah insanların canı sağ olsun. Allah bütün göndərməyənlərin də canı sağ olsun. Allah onların razı olsun. Çox Allah o Lənkəran qardaşının canı sağ eləsin. Kim bu Kaleskan göndərdi, bu qardaşım yeriyə bilir. Deməli, Niyaməddin bala, qoy yadımdakən qeyd edim. Deməli, bizim bir Şəmkirli qardaşımız bu günlərin bizim hesabımıza 1000 rubl pul göndərdi. 500 rubl Elşən qardaş üçün, 500 rubl deməli, Emin qardaş üçün. Qardaşım bu günlərin övladı Nihat balamızın doğum günüdür. Elə istərdim ki, Nihat balamızı, Niyaməddin balamız təbrik etsin. Ad günüsün təbrik edirəm Nihat balam. Ad günüsün mübarək. Çox sağ ol, çox sağ ol. Çox sağ ol. Nurlan da yəqin təbrikə qatdılar. Geçən adamlardan olsun, böyük kişilərdən olsun. Allah onun anasına, dəzətinə göz doyuncaq versin. Çox sağ ol. Ruslan da yəqin Nihat balanı təbrik edər. Təbrik edirəm, 100 yaşasın. Atalarınız, analı böyüsün, anlı canı sağlasın, 100 yaşasın. Çox sağ ol. Deməli, əziz izləyicilər, qoy yadımdakən qeyd edim. Axşam, bax bu Kaliskanı Niyaməddin balıya alan Lənkəranlı qardaşımız bizlə telefon əlaqəsi yaratdı. Ancaq qardaş bizi həddindən artıq ağlatdı, köyrətdi. Yəni, ailəlicə bu qardaşın səsiyasına qulaq astıq hamımız. Yəni, anam da bizdə idi, qohumlarımız da bizdə idi. Sadəcə olaraq hamımız, necə deyirlər, ağladıq. Qardaş ağlaya-ağlaya qeyd etdi ki, bu günləri mən Niyaməddini yeriyən ayaqlarının ayaq atıb, addım atıb yeridiyini gördüm. Sanki özümü həci ziyarətində, məşədi ziyarətində bildiyim qardaş dərhal, Niyaməddin bala dərhal 9000 rubl əlavə olaraq hesabımıza vəsait vurdu. Allah ardasın etsin. Allah onun köməndə olsun. Allah babanın köməndə olsun, qolundan olsun. Sağ olsun, çox sağ olsun. Allah onun canını sağ olsun. Sağ olsun, çox sağ olsun. Deməli, qardaşımız Niyaməddin bala 9000 hesabımıza pul vurdu. Qeyd etdi ki, 2000 Niyaməddin balamızın evinin tikintisinə, 2000 rubl Elşən qardaşın ayağın əməliyyatına, 2000 rubl Emin qardaşımızın ayaq yolusunu və hamamına tikintisinə. Ruslan, 2000 rubl da sənə göndərifdi. Lənkəranlı qardaşımız. Çox sağ ol, sən Allah canı sağ eləsin, Allah qazancını boyləsin, Allah uzasın, başından töksün. Amin. Və 1000 rubl isə qaryağdı kişi üçün göndərdi. Lənkəranlı qardaşımız qeyd edib ki, sona qədər Niyaməddin balanın evi tikilsin, qutarsın. Yəni, necə ki bu həyatda mən yaşayıram, Niyaməddin qardaşın daimi dəstəyimi olacağım, göstərim, maddi. Sağ olsun, sağ olsun, çox sağ olsun, Allah canını sağ olsun. Onu da qeyd edim ki, əziz izləyicilər, bax, bugünə qədər Lənkəranlı qardaş bizim hesabımıza təxminən 2000 manata yaxın
2000 manata yaxın. Təxminən bizim hesabımıza, bax bu xeyriyyə işlərimizə maddi dəstək olubdur. Allah Lənkəranlı qardaşı və Lənkəranlı qardaşın timsalında cəmi yaxşı qardaşları, yaxşı insanların canı sağ etsin, ömürü uzun etsin, ruzilərin bol etsin. Eləyə bilməyənlər də o şəhət sağ olsun, sağ olun, çox sağ olun. Allah canını sağ etsin, Allah köməklənlərin, Allah canını sağ etsin. Allah qəbul edir. Əziz izləyicilər, onu da qeyd edim ki, bu gün Niyaməddin balamızın xalasının 3 mərasimidir. Allahdan Niyaməddin balamızın xalasına rəhmət diləyirik. Ruhu şad olsun, yaxınlarına səbir, yerdə qalanlarına can sağlığı arz edək inşallah. İnşallah. Deməli, əziz izləyicilər, evimizlə də bağlı hal-hazırda ustalarımız, deməli, mətbəği və koridorun tramvovka işlərini gördülər və biz deməli yük maşınını, yəni şebel maşınını gözləyirik. Yarım saatda 20 dəqiqə təxminən 1 saat ərzində yola düşəcək. Yəni 60 manatlıq bu günlərim bax bu həyətimizə Niyaməddin balamızın evinin tikintisi davam etmək üçün 60 manatlıq şebel zakaz etmişik. Yəni deməli bu hissiyə İstiyaşqa veriləcək, yerdə qalan şeybel isə qapımıza, yəni qapıya lazım olan yerlərə veriləcək inşallah. Hə, Niyaməddin bala, hazırsan? 300 metr. Niyaməddin, mən ümid edirəm ki, bu günlərə 300 metr yol getsə, ən azından 3000 layiqimiz var. Ən azından. Getdik. Allah, ya Allah, sən özün sağa dön, Niyaməddin. Sən özün Niyaməddinə. Arxaya Niyaməddin bala. Yəni heç tələsməyə də yetkə şüt. Hə, Niyaməddin bir az sola. Sən Nurlan. Dur sağ tərəfdə. Olar ki birdən büdürər. Dönmə. Hə, Niyaməddin özə tələsmə. Arxaya. Niyaməddin sola, sola. İstiqamət sola ver. Sol istiqamətə. Tələsmədən Niyaməddin sola, sola Niyaməddin sola. Sola, sola, sola. Niyaməddin, sola başında biraz dik qaldır. Əymə, başını əymə aşağı. Hə, heç nə, problem yoxdur. Problem yoxdur. Niyaməddin, sola gəl. Nurlan, Nurlan, diqqətli ol. Qəhvədən püdür yer əyə. Hə, elə əlinə tutsan da olar. Hə, gəl, öyrək əlinə. Maşallah, maşallah. Niyaməddin, insanları nə qədər sevindirdin. Başını şox tutur, Deməli, videomuz 10.000-dən artıq baxış baxılıb, 2500-ə yaxın like qazanırdı. Bax, Niyaməddin balamız sevincinə şərik olan insanlar. Getdiyə bilinəlim, Niyaməddin, 300 metr. Hədəf 300 metrdir, Niyaməddin. Sözümüz qoyur. Yoruldun? Hay maşallah, hay maşallah. Dünənlərim nə qədər oldu? 104. 104. Gelib qayıtmağın 104. Hə, deməli 150 gedəcək, 150-də qayıdacaq 300 metr. Görmüsən? Yorulanda deyirəm. Tayda külək vurur. Hə, səni verən Allaha qurban olum. Sürət söz verirsən, günə bəri yeriyə gedir. Sabah Allah qoysa 400 metr. Bir aydan sonra da verisivet özü. Sərbəst özü. Bunu da sola gəl. Gəl, gəl, düz gəl, Nurlan, dur lan. Hə, gedək, gedək. Gəl, gəl, gəl. Hazırsa 200 metr adlamışıq, Nurlan. Əlbəttə ki. Əlbəttə. Heç Allaha, Allah qoysa Niyaməddin balamızın evinin pləkəndə heç necə deyirlər? Ehtiyat kaleskanın qalxıb düşməsinə ehtiyat olmayacaq. Özü. Pləkəniz bir topçu. Bir dəfə çıxıb düşmüşəm. Belə, hava. Dünən. Yox, maması burada olanda özü. Hə, inşallah bir dənə baradan tutacaq qoyacaq. Heç iqolinə ehtiyac olmayacaq. Bax bu yolda Xəyəmkirin də yer etmişik. Şəmkirli Vüsal qardaşın göndərdiyi 10.000 rubluna bax. Toçunu bu yerdə, bax bu yerdə, əziz izləyicilər, Xəyəmkirdə ümumiyyətcə yeriyə bilmirdi. Yəni, ayaq dayanmışdı, qan dayanmışdı. Şəmkirli qardaşımız, Vüsal qardaş, yox, gedək, gedək.
Yəni Şəmkir rayonunun 20-aşlı kəndindən yaşayan Vüsal qardaşımız 10.000 rubl göndərmişdi Xəyəm kişinin ayağının müalicəsi üçün. Bax bu yolda Xəyəm kişində biz yer etdik. Yəni nail olduq. Bəlkə aparaq bu çayxananın o şəlalənin altına. Hə? Getdik. Gedəcək düz şəlalənin altına. Get telefonları götür, Ruslan. Telefonları götür. Yamadın balana bu günləri. Ruslan, maşına sürüb gələ bilməzsən? Hə, ev yox. Telefonları götür gəl. Oradan maşından yola salarıq. Buradan ora getsə 600 metr edir. 600 metr. Hı? Düz yoluna gedəcək. Gəl, az qalmış, nə məddin? Kəndisə gedirik. Şəlalənin qabağında 10 dəqiqə bu dayanmaq sən nə qədər ona sağlamlıq olar ya. Elə o suyun şırıltısı bunun əsəbinə. Əziz izləyicilər, əziz qardaşlarım, ölüm ayağınızın altında. Hamınıza qurban olum. Azərbaycanın qeyrətli oğulları. Heç bilirsiniz Niyamətdən balamız neçə metr? 500 metr yol gəlibdir. Hələ yolumuz davamdır. Bu günlər Niyamətdən balanı biz kəndin ən gözəl yerinə, yəni Niyamətdin balanın 15 ildir ayağı bu torpağa dəymirdi. 15 ildir. İlk olaraq ilk dəfədir ki, bizim xeyirxah, qəhrəman mərd oğulların sayəsində Niyamətdin bala bu günlərim kəndin sayxanasında gəlib oturub say içəcək. Gəl, Nurlan, gəlin. Ürəyim sizə qurban, gəlin. 15 ildir, əziz izləyicilər, 15 ildir Niyamətdin bu torpağa ayaq basmır. Hı? Nurlan, bir dənə burdan qucağına aladda. Sən ehtiyat dur, ehtiyat dur. Ay yaşa, qoy yerə, qoy yerə. Qoy yerə. Bəylər, bəylər. Dur bir şaqalatdı, sini kesti. Bərdi bədəhli bir çay. Gətdi bura, gətdi şəlalənin yanına. Gətdi şəlalənin yanına. Niyamətdin, sənə də qismət olsun, Niyamətdin. Niyamətdin balıya da qismət olsun. Gəl, gəl. Dur lan, gəl bura. Dur lan, qoy burada otsun, şəlalənin mehi vursun. Suyun səsi də buna xeyirdir, şəlalə də. Otur. Yavaşça buraya gelin, burada olsun. Şuraya gelin.
Yavaş yavaş çıkıyor. Oğlum neye koyma? Evet oğlum neye koyma? Gel iyi gel. Tamam el hızına sabır. El sabır. El sabır. Hayır oğlum. Evet evet. Hayda. Sıra sıra bak açar. Ha, deməli, əziz izləyicilər, bax belə yeməkdə balamız gəlir. Rahat eləyir, payla, limonlu şokoladlı payımızla. Mən sizə söz demək istəyirdim ki, daha doğrusu, mən həmişə eşitmişdim insana ən vacib psixoloji yardım. Həqiqətən də insan üçün ən birinci həyatda ona psixoloji dəstək, psixoloji yardım lazımdır. Niyamətin babamızda o yardımdan mərhum olubdur. İndi Allaha şükürlər olsun, bugündən belə mən sizlərə, əziz qardaşlar, mən sizlərə söz verirəm ki, bizi izləyən insanlar. Qısa bir müddətdə Niyamətin babamızı heç bir dava dərman olmadan sağaldacaq. Ancaq gözünü Allahın köməklə həkimə aparacaq, gözünlə bağlı, yəni ayağı ilə bağlı, yerimək ilə bağlı o mənim boynuma. Mən Niyamətin babamızı bir aya veritibətə sürdürəcəyəm insanlar. Şimdi hal-hazırda qonağımız da gəlir. Alo. Sağ ol, nəsə? Yo, burada, çayxanada. Ha. Deməli, əziz izləyicilər, qonağımız gəldi, bizlə görüşdü. Sadəcə olaraq qonağımız ekranın düşməsini istəmədi və 20 manat bizim hesabımıza pul verdi. Yəni, qardaş 20 manat pul verdi, dedi 10 manat maşınınıza yanacaq tökərsən, 10 manat sizə Niyamədin balamızın, bax, bu günlərim içdiyi çayının və meyvə-meyvəsinin xərcini çəkərdi. Ha, necədir uşaqlar? Səhət necə gedir? Hal-hazırda Rafiq qardaş da buradadır. Rahimistandakı, yəni adam deyirəm. İnsaflı, rəhimli bir insandır. Elə adı R hərfi ilə başladığına görə də, yəni insaflı, rəhim. Yəni bu insanda rəhim böyükdür. 2 kvadrat kafelə 40 manat alır. Yəni bu bunun daxilini göstərir, bunun rəhimini göstərir. Çox gözəl uşaqdır. Əziyyətini sən bilməzsən axı, ona görə elə deyir. Hə, əziyyətini sən bilməzsən. Əziyyəti kim çəkmir ki? Sən onun əziyyətini saat 1 elə olanda verəcəm. Sən özün vur, gör onun əziyyəti nədir, onda biləsən nədir. Yəni 2 kvadrata 40 manat. Ay sağ ol, hazırdır da onun altını bəs çapmışam, yumuşam, təmizə elə-belə düzəldib o. Və bu söyüklü şaxtada, marozda əziyyətlə pul qazanıb göndərən oğlanlar nə edirsən? Görsən analarına oğullar doğur. Mən demirəm ha kimsə əziyyət çəkmir, hamı əziyyət çəkir. Allah sonlarını sağ eləsin. Ömürləri uzun olsun, qazancları bol olsun. Mən nə deyirəm ki, hamı əziyyət çəkir. Bir sözlə sənə kimi 200 kvadrat kafe vursa gərək həmin evi əlimizdə kimi sənə verə gedəcək. O kvadratla getmir. Nə ilə gedir? Kvadratla getmir. Elə işlər həmişə
baxılır, deyirsən 50 ver, 100 ver, məsələn. Göz qaraldı. Göz qararı deyil, yox. Adicə pləkən var. Pləkən taqonlu gedir, hamısı o kişi görürsən, gözünə çox görürsən ki, bir pləkən 4 maa deyilir, məsələn. Amma onun əziyyəti çoxdan, onu fikirləşən yoxdur. Elə bilir ki, elə bilir. Fikirləşən yoxdur. Ay, sağ ol. Onun hamısı kəsilir, düzəlir. Başa düşdüm. Başına əmələ gəlir. Deməli fikirləşən yoxdur, amma sən də fikirləşərdin ki... Yəni, çox adam fikirləşir, sən fikirləşmirsən. Sən də fikirləşərdin ki, mən bu günlərim kafeli vurduğum hansısa bir biznesmeni evi deyil. Mən keçdim oradan, 20 manat keçmişəm. Hələ keçmişsən. 20 manat keçmişəm. Kim nəzir? Hələ 20 manata keçmişsən. Sən bilmədiyinə baxma yine. Yəni, mən keçmişəm. Onu bilən bilir. Halal xoşun olsun. Hə, olsun, olsun. Halal xoş, halal xoş. Niyamədin sayhanı? İşdi. Biri də işdə, nə niyamədin? Nəsərdir, havası nəsərdir niyamədin? 15 ildir niyamədin, 15 ildir bura gəlmir. Bax, torpağa 15 ildən sonra ayaq başlayır. Gəs, görüm pulu, hələ verməmişəm. Verməmişəm, verəcək də. Yəni, təki sən alacaq, mən doldur. Birinci günü verəcəm, bir gün ikinci gündür. Bir gün ikidir, bir gün. Neçə dənə toylar var, pulum yoxdur gedən. Mənə də deyirsən ki, nə verir? Bu Rahim ustanın bu söhbətinə bir aydınlıq verir də. Mən elə bilirəm bu geniş düşüncəli bir insandır. Yəni alacağı var qədər də verəcəyi də var. Yəni kişinin kişiyə borcu olar, tək alacaq olur. Allah canlarını sağ eləsin. Mən yox, indi heç olmasa dilimə gətirmərəm də indi. Məsəl üçün, olur. Sən mənim fikirləşdiyimə görə sən geniş düşüncəli bir insansın. Sən ona görə də pul gözləməlisən. Nə qədər, məsəl üçün? Yəqin ki, haradasa bir limit var da, vaxtında o pulu sənə verəcək. Yox da, indi belə, indi sən geniş düşüncəlisən də, indi mən hər adama iş görəndə desə gözlə, gözlə, bəyəxşi, mən gedib kimdən pul alım? Vaxtı zamanı var. Vaxtı zamanı, ha, vaxtıdır. Niyamadın, nə deyir, Burahım Sütöv nə deyir? Düz danışır, səhv danışır. Hə, söhbətdən xəlil etsə, hə? Dəmin mi olur? Hə, nə bilim? Həyatdır da. Həyatdır da. Mənim işim odur. Bu da bir həyatdır. İşim odur. Hamı desə ki, gözlə, onda gərək mən gedəm, davuşu turlayam. Gedəm ayrı, görüm nəyinə. Qırdan var 100 manata. Pulum olsa səndən istəməzdim. Ruslan, 7 dənə bir şəmi. Atam deyir ki, 40 manat versin. Görsən, 100 deyirsən var. Gərək mən deyəm, sən verməlisən onu. Dənə 40 manat versin. Pulum olsa istəmək. Yəni, eşitliyimə görə... Görmə bilirsən ki, səhər qonşuda toydur. Hə, hamısı toylardır. Toyun gedirik. Hə, 10 dəqiqə gedirik, 10 dəqiqə. Deməli, əziz izləyicilər, əziz qardaşlar, bugünə olan birinci videomuzu biz yekunlaşdırırıq. İnşallah ikinci videomuzda olacaq. İkinci videomuzda Emin qardaşın həyətindən təklif çəkəcəyik. Gedən işlə bağlı sizlərə məlumat verəcəyik və Emin qardaşa kimlər hansı maddi dəstək göndərisi Emin qardaş üçün də vəsait verəcəyik və inşallah videomuzun sonunda ümumiyyətlə kimlər bizə 2 gün ərzində maddi dəstək olubdu, kimlər üçün hansı vəsaiti xərcləmişik, əlimizdə nə qədər vəsaitimiz qalıb, inşallah çəkiliş vasitəsilə sizlərə elan edəcəyik. Hələlik olaraq bugünə olan birinci videomuzu yekunlaşdırırıq. İnşallah ikinci videomuzda görüşərik. Allahın köməkliyi ilə. Qalmışsa, bu say götürdü mü? Gör, 50 değil mi? Yok, 40 manat, 50 değil. 40 manat. Allah Allah, boşun olsun. Sağ olsun. Anayın südü kimi əziyyət çəksin. İndi onlar düzdür, sağ olsun. Göndərin, indi sən gələk vaxtında verəydin. Bəli, göndərim o günlə. Dünən götürmüşəm, bu günlər vermişəm. Mənası nədir ki? Mənası odur ki, indi deyək, bax, şeydən gəlirəm, məsəl üçün, yastı. Dünən demişdim, bir gün verdim, onun bir mənası var. Mənası odur ki, yastı yerindən gəlirəm, məsəl üçün, birindən aldım, getdim. Dünən versən, kimdən almazdım da. Çəkilir usta? Bəli. Deməli, əziz izləyicilər, əziz qardaşlar, biz bildiyiniz kimi Kənan balamıza Rusiyana Qazan şəhərindən əslən Astara rayon sakini olan bizim çox hörmətli bacımız Kənan balamız üçün 2000 rubl pul göndərmişdi. Kənan, belə bax zəhmət olmasın, kameraya bax. Kənan bala isə qeyd etmişdi ki, həmən vəsaitlə velosiped alam.
Bugün isə Kənan balamız fikrini dəyişdi. Kənan bala bu günləri istəyir ki, həmən vəsait, yəni 2000 rubl, 52 manatımız Kənan balanın özünə verir və Kənan bala özü nə istəsə alsın. Deməli, Kənan, neçədir? 50 manat. Biraz ucadan danışır, səsin çıxmır. 50 manat. Pul tanıyırsan sən? Onda bunlara. Bu da 2 manat. Sən istəyən 50-ni vermək, bunu vermişsən. Bu çox, 2-dir, o 1-dir. Hə? Hə? Versən, rəhlə. Hə, kişi adamsan, onda mən də özünə verir. Bir buradan Qazan şəhərinə salam deyir, Astaralı bir-bir salam deyir. Dənən salamlar olsun bir-bir. Utanma, utanma, Allah heç nə yox. Dənən bir-bir, çox sağ ol. Dənən, Kənan. Dənən bir-bir, çox sağ ol. Allah sizin dolu eləsin. Dənən də, bax, desin sonra sabah bütün övrünü ki, bir maddə göndərdir. Demirsən. Niyə? Tanısan. Hə, tanısan deyə bilir. Mən sənə vəzləyirəm. Deməli, bacı, çox sağ ol. Dərin təşəkkürümü bildirirəm. Kənan Bala, bu günlərim sevindi. Bu günlərim Kənan Balanın göndərdiyiniz vəsaiti özünə təqdim elədik. Amma Kənan, hava istəyir, böyük ki, çox yürmür. Yürməyəsən ki. Hə? Hə, oldu. Sağ ol. Biraz da özünə fikir verir, Kənan. Rəhli, rəhli gedir.